إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن أصدق الحديث كتاب الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، فإن كل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، محترم سلمانlar, bugün götüreceğim mevzu, mövzular içərisində ən mühüm mövzulardan və daima təkrarlanılmalı, xatırladılmalı mövzulardandır və bu mövzu da tövhid mövzusudur. Və belə bir risalə var əlimdə. Bu risalə Şeyx Abdurrazzaq Əlbədr Hafizahullahın tövhid haqqında yazdığı qısa bir risaləsidir. Risalənin adı Min Məalimit Təvhid. Və bu risalədə Şeyx Hafizahullah 6 dənə məsələyə toxunur və bu məsələlər tövhidin birincisi, tövhidin xüsusiyyətləri və onun fəzilətləri, və ikincisi, tövhidin tərifi və onun həqiqəti, və üçüncü məsələ, tövhidi təhqiq etmək, yəni onu həyata keçirmək və onu kamilləşdirmək. Dördüncü məsələ, tövhidə zidd olan və tövhidi naqisləşdirən məsələlər. Və beşinci məsələ, tövhidin məsdəri, mənbəyi, tövhid hardan qaynaqlanır. Və altıncı məsələ də tövhidin səmərələri və onun faydaları. Möhtərəm müsəlmanlar, həqiqətən tövhid hər birimizə məlumdur ki, bu dinin əvvəli və axırı da tövhiddir. Dinin batini də, zahiri də tövhiddir. Və tövhid rəsulların ən birinci dəvət etdiyi bir şeydir. Bu da La ilahə illallah kəlməsinin mənasıdır. Və bütün məxluqatlar tövhid üçün yaradılıb. Bütün rəsullar, elçilər və həmçinin kitablar göndərilib, rəsullar, elçilər göndərilib. Nə üçün? Tövhid üçün, tövhidə dəvət üçün, tövhidi həyata keçirmək üçün. Və tövhidə görə insanlar kafirlərə və möminlərə ayrılır və həmçinin tövhidə görə insanlar xoşbəxt insanlara, cənnət əhlinə və həmçinin bədbəxt insanlara, cəhənnəm əhlinə ayrılır. Və mükəlləf olan insana ən birinci vacib olan bir məsələ tövhiddir. Və tövhid İslam dininin həqiqətidir. Hansı ki, Allah-u Teala bu dindən başqasını qəbul etmir. Və həqiqətən tövhidin mövzusu, tövhidin əhəmiyyəti çox böyükdür. Və hər birimiz tövhidi xatırlayıb, xatırlatmağa ehtiyacımız var. Çünki bizim həyatımız və bu dünyada var olmaqımızda məqsəd, qayə elə tövhidi həyata keçirməkdir. Və ilk öncə dediyimiz kimi məsələlərin birincisi, tövhidin xüsusiyyətləri və onun fəzilətləri mövzusudur. Və bu məsələlərdən və bu xüsusiyyətlərdən inşallah bu dərsimizdə beşini sizlərə çatdıracağım. Və şeyx buyurur ki, Xasaisu təvhidi və fəzailu. Tövhidin xüsusiyyətləri və onun fəzilətləri.
Bil ki, həqiqətən tövhidin çoxlu xüsusiyyətləri və çox sayda fəzilətləri var. Hansı ki, bu xüsusiyyətlər, bu fəzilətlər hər biri tövhidin uca mənziləsini, məkanətini bildirir. Və şeyx buyurur ki, bunlardan onuna işarə edəcəm. Bunlardan birincisi, اَنَّهُ الْغَايَةُ الَّتِي خُلِقْنَا لِأَجْلِهَا وَاُوْجِدْنَا لِتَحْقِيقِهَا Tövhid o qayədir ki, o məqsəddir ki, hansı ki, biz onun üçün yaradılmışıq və onun üçün bu dünyada varıq. Necə ki, buna Zəriyyət surəsindəki 56-cı ayə dəlalət edir. Necə ki, Allah Teala buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız və yalnız mənə ibadət etmələri üçün yaratdım. وَمَعْنَا لِيَعْبُدُ إِلَّا لِيَعْبُدُونَ Və buyurur ki, إِلَّا لِيَعْبُدُونَ kəlməsinin mənası nədir? Yəni, لِيُوَحِّدُونَ yalnız məni təkləşdirsinlər deyə. Və tövhid o məqsəddir ki, o qayədir ki, hansı ki, biz onun üçün yaradılmışıq. Bu həyatda onun üçün yaradılmışıq. Allah Subhanahu və Teala bizi bildiyimiz kimi başlı başına buraxmayıb, bizi yaradaraq, bizi mükəlləf etmədən buraxmayıb, başlı başına buraxmayıb, əksinə bizi yaradıb ki, yalnız və yalnız ona ibadət edək. Və bu məxluqatı yalnız və yalnız onu təkləşdirmələri üçün yaradıb. Və bu birinci xüsusiyyət olaraq tövhidin məkanətini, mənziləsini bilmək üçün bu birinci xüsusiyyət kifayətdir. Ondan sonra ikinci xüsusiyyət ənnət-təvhidə huvə mihvaru dəvətil-ənbiyai vəl-mürsəlin. Həqiqətən tövhid bütün peyğəmbərlərin, rəsulların, elçilərin dəvətlərinin ətrafında döndüyü bir şeydir. Hansı ki, o peyğəmbərlərin, o elçilərin dəvətləri, hər birinin dəvəti tövhidin ətrafında dönürdü. Yəni, hər bir peyğəmbər, hansı ki Allah-u Teala onu göndərib, onların dəvəti tövhid üzərində idi. Onların dəvəti tövhid üzərində qurulmuşdu. Və bu məsələnin dəlilləri çoxdur. Və bu dəlillərdən Nəhl surəsi 36-cı ayədə Allah-u Teala buyurur ki, وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ أُمَّةٍ رَسُولًا أَنْ اِعْبُدُ اللّٰهَ وَاجْتَنِبُ الطَّاغُوتِ Biz hər bir ümmətə rəsul göndərdik, elçi göndərdik ki, yalnız və yalnız Allaha ibadət etsinlər və tağutdan çəkinsinlər. Və həmçin Allah-u Teala Ənbiya surəsində buyurur ki, وَمَا أَرْسَلْنَا مِنْ قَبْلِكَ مِنْ رَسُولٍ إِلَّا نُوحِي إِلَيْهِ أَنَّهُ لَا إِلَٰهَ إِلَّا أَنَا فَعْبُدُونَ Biz səndən sonra elə bir elçi göndərmədik ki, ona ya, məndən başqa ibadətə layiq ilah yoxdur və yalnız mənə ibadət edin deyə vəhy etməyək. Və həmçinin Zuhruf surəsində Allah Teala buyurur ki: "Vəsəl men ərsəlnə min qablikə min rusulinə əcəlnə min dunir-rəhmani əlihətən yu'bədun." Səndən əvvəl göndərmiş olduğumuz elçilərdən soruş, biz onlar üçün Rəhmandan başqa bir ilahlar qoyduq mu ki, ona ibadət olunsun? Və həmçinin Əhqaf surəsi 21-ci ayədə Allah Teala buyurur ki: "Vəzkur əxa ədin iz ənzərə qavməhu" الاحقاف وقد خلت النذر من بين يديه ومن خلفه الا تعبدوا الا الله ارسن ad qövmünün qardaşını yəni Hud əleyhissəlamı xatırla belə ki o öz qövmünü o qumsal təpələrdə o yaşadıkları yerdə o qumsal təpələrdə öz qövmünü qorxudurdu çəkindirirdi Allahın əzabından Onları dəvət eləyirdi və deyir ki, وَقَدْ خَلَتِ النُّذُرُ مِنْ بَيْنِ يَدَيْهِ وَمِنْ خَلْفِهِ Ondan əvvəl də elçilər gəlmişdi qorxudan, peyğəmbərlər gəlmişdi və ondan sonra da gəlmişdi. Onların hər biri nəyə dəvət edirdi? أَلَّا تَعْبُدُوا إِلَّا اللَّهِ Onların hər biri dəvət etdikləri şey o idi ki, Allahdan başqasına ibadət etməyin.
Yəni bu ayənin mənası nədir? Ondan əvvəl göndərilən və ondan sonra göndərilən peyğəmbərlərin hər biri bu qaya, bu məqsəd üzərində müttəfiq idilər. Bu qaya, bu məqsəd də hansı məqsəddir? Əllə təbudu illallah, Allahdan başqasına ibadət etməsinlər deyə. Və tövhid bütün peyğəmbərlərin dəvətinin üzərində qurulduğu bir şeydir. Yəni, bütün peyğəmbərlərin dəvəti tövhidin üzərində qurulmuşdur. Buna görə, bütün qövmlər öz peyğəmbərlərindən ən birinci eşitdikləri şey və həmçinin bütün peyğəmbərlərin dəvət etdikləri zaman ən birinci başladıqları şey tövhidə dəvətdir. Ən birinci öz peyğəmbərlərindən eşitdikləri kəlmə La ilahe illallah kəlməsi tövhidə dəvət olub. Çünki bu elə bir əsasdır ki, bu əsasın üzərində bu din qurulub. Həqiqətən bu dinin misalı bir ağacın misalı kimidir və məlumdur ki, ağacın kökləri olmasa, onun budaqları, şaxələri ayaqda dura bilməz. Və necə ki, ağacın kökü əsası olduğu kimi və bu dinin də əsası kökü var və bu dinin əsası da tövhiddir və bu tövhid olmadıqca bu din ayaqda dura bilməz. Necə ki, Allah Teala İbrahim surəsində tövhid kəlməsinə bir ağacı misal çəkir. Deyir ki, Ələm tərə keyfə daraballahu məthələn kəlimətən tayyibətən keşəcərətin tayyibətin əsluhə təbitun və fərruhə fissəmə. Sən görmədin mi ki, Allah Teala necə misal çəkdi? Gözəl kəlmənin misalı, gözəl bir ağacın misalı kimidir ki, onun əsli, kökü yerdə sabitdir və onun butaqları, şaxələri isə səmadadır. Və necə ki, ağacın kökü əsli kəsildiyi zaman o ölür və həmçinin də dinin əsli, əsası yox olduğu zaman o din ayaqda qalmır və o din öz sahibinə fayda vermir. Və tövhidin bu dindəki mənziləsi ağacın kökünə olan mənziləsi kimidir. Və həmçinin peyğəmbərlərin dəvətlərinin tövhidin ətrafında döndüyünə dəlalət edən dəlillərdən Səhih Müslimdə gələn Əbu Hüreyrə radiyallahu anhın hədisidir ki, Əbu Hüreyrə radiyallahu anhdan gələn hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-ənbiyəu ixvətun min əllət və umməhətuhum şəttə və dinuhum vəhid. Peyğəmbərlər bir atadan olan qardaşlardırlar, onların anaları ayrıdır və onların dini birdir. Yəni, onların əqidələri birdir, onları hər biri tövhidə dəvət edirlər, yəni onların anaları ayrıdır, yəni onlara göndərilən şəriətlər isə müxtəlifdir. Bütün peyğəmbərlərin göndərildiyi ən mühüm əsas, hansı ki onun üzərində müttəfiq idilər, o tövhid idi. Əqidədə, tövhiddə bütün peyğəmbərlər müttəfiq idilər. Yalnız peyğəmbərlərin aralarında olan fərq isə onların şəriətlərində olan fərqlər idi, müxtəlifliklər. Şəriətlərdə müxtəliflik ola bilər, amma əsasda, əsildə, tövhiddə, əqidədə onlar bir idilər. Necə ki, Allah Teala buyurur ki, لِكُلِّنْ جَعَلْنَا مِنْكُمْ شِرْعَةً وَمِنْهَاجَ Sizin hər birinizə biz bir şəriət, bir mənhəc qoyduq, bir yol qoyduq. Üçüncü xüsusiyyət, tövhidin xüsusiyyətlərindən həqiqətən tövhid mükəlləfə ən birinci vacib olan məsələdir. Mükəlləf bir insana ən birinci vacib olan məsələ tövhiddir. Bu dinə daxil olmaq üçün insana ən birinci lazım olan şey tövhiddir. Və həmçinin dəvət etdiyi zaman ən birinci insanın başladığı şey nə olmalıdır?
tövhid olmalıdır. Necə ki peyğəmbərlər dəvət etdikləri zaman və həmçinin dəvət etmək üçün səhabələri göndərdiyi zaman peyğəmbər sallallahu alayhi və sallam onlara əmr edirdi ki, tövhidlə başlasınlar. Necə ki bir hədisdə peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, hədis Buxarıda Müslimdə gəlib, buyurur ki, "Umirtu an uqatilan nas hatta yashhadu an la ilaha illallah." Mən əmr olundum ki, onlar la ilaha illallah şahadəti gətirənə qədər, la ilaha illallaha şahid durana qədər onlarla vuruşun. Və həmçinin Peyğəmbər sallallahu alayhi və sallamın Muaz ibn Cəbəl radiyallahu anhunu Yəmənə dəvət üçün göndərdiyi zaman ona nə deyir? Deyir ki, "İnneke taqdumu ala qawmin ahli kitab." Sən kitab əhlindən olan bir qəvmin yanına gedirsən. "Fəliyakun awwala ma tad'uhum ileyhi ibadatullah azza ve jalla." Və sənin deyir ki, ən birinci dəvət etdiyin şey Allah'a ibadət etmələri olsun. Və başqa ləfzdə deyir ki, "Fəliyakun awwala ma tad'uhum ila an yuwahhidullah ta'ala." Deyir ki, sənin ən birinci dəvət etdiyin şey onların Allahı təkləşdirmələri olsun. Və həmçinin başqa ləfzdə buyurur ki, "Fəd'uhum ilə ən yəşhədu ən la ilahə illallah və əşhədu ənnə Muhammədən Rasulullah" və deyir ki, sən onları la ilahə illallah və ənnə Muhammədən Rasulullah şəhadətini gətirməyə, bu şəhadətə dəvət elə. Və tövhid mükəlləf olan insanlara ən birinci vacib olan məsələdir və onları dəvət edərkən ən birinci başlanılmalı məsələdir. Və huwa awwal ma yadkhulu bihi al-insanu fi hadha ad-din. Və insanın bu dinə daxil olması üçün ən birinci şahid durması lazım olan məsələ tövhiddir. Və bu din tövhid üzərində qurulub, tövhid üzərində dayanır və bu tövhid bu dinin əsasıdır. Hansı ki, bu din tövhid olmazsa ayaqda qalmaz. Əl-əmru rabi, dördüncü məsələ, tövhidin xüsusiyyətlərindən ənnəhu səbəbul əmni vəl ihtidə fi dünya vəl əxirə. Həqiqətən tövhid dünyada və ahirətdə əminamanlığın və hidayətin səbəbidir. Allah-u Teala Ən'am surəsində buyurur ki, الَّذِينَ آمَنُوا وَلَمْ يَلْبِسُوا إِيمَانَهُمْ بِظُلْمٍ أُولَٰئِكَ لَهُمُ الْأَمْنُ وَهُمْ مُهْتَدُونَ O kəslər ki, iman gətirərlər və imanlarını zülümlə qarışdırmazlar, onlar üçün əminəmanlıq vardır və hidayətdə olanlar da onlardır. Həqiqətən əminəmanlıq Allahın əlindədir. Və bu əminəmanlığı Allah-u Teala yalnız müvahhid qullarına, tövhid əhli olan qullarına verir. Hansı ki, öz dinlərində ixlaslıdırlar və öz ibadətlərini yalnız və yalnız Allahı qəsd edərək, yalnız və yalnız Allah üçün edirlər. Və bu ayə nazil olduğu zaman, bu oxuduğumuz ayə nazil olduğu zaman bunun mənası bu ayə bəzi sahabələrə ağır gəldi və gəldilər Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına, dedilər ki, ey Allahın Rəsulü, əyyünə ələm yadrim nəfsəhu, bizdən kim öz nəfsinə zülm etməyib? Yəni, hər bir kəs öz nəfsinə zülm edir. Yəni, ümumi olaraq zülmün mənasını tam olduğu kimi zahiri mənasını başa düşdülər ki, zülm dedikdə bütün günahlar da bura daxil olur. Hansı ki, insanın günah işləməsi də insanın öz nəfsinə zülm etməsidir. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəldilər və dedilər ki, Əyyünə ələm yadrim nəfsə, bizdən kim öz nəfsinə zülm etmir? Allah Teala bu ayədə nə deyir? Əlləzinə əmənu və ləm yəlbisu imanuhum bi zulm. O kəslər ki, iman gətirərlər və imanlarını zülmlə qarışdırmazlar. Deyir ki, ulaikə ləhumul əmnu və hum muhtədun. Onlar üçün əminəmanlıq vardır və onlar da hidayət olanlardır. Və sahabələr dedilər ki, bu ayənin mənasına görə, yəni bizim o zaman əminəmanlıqdan, hidayətdən bir payımız yoxdur. Çünki biz hər birimiz öz nəfsimizə zülm edirik.
Peygamber sallallahu aleyhi ve sellem der ki leyse zâk, yani leyse hâdâ huve ma'nâ zulmü fil âye. Peygamber sallallahu aleyhi ve sellem der ki yani bu değil. Yani sizin kastettiğiniz bu değil. Yani sizin ayenin manasından başa düştüğünüz kimi zulüm değil burada. اَمَا قَرَأْتُمْ قَوْلَ الْعَبْدِ الصَّالِحِ يَعْنِي لُقْمَانَ الْحَكِيمِ اِنَّ الشِّرْكَ لَظُلْمٌ عَظِيمٌ. Diyor ki siz salih kulun sözünü okumadınız mı? Yani hikmetli Lokman Aleyhisselam'ın sözünü okumadınız mı? Ona diyor, diyor ki اِنَّ الشِّرْكَ لَظُلْمٌ عَظِيمٌ. Hakikaten şirk büyük bir zulümdür. Demeli bu ayede kast olunan zulüm nedir? Şirkti. Ve bu ayenin manasından da başa düşüldü ki kim ki Allah'a şerik koşmazsa ve ona tevhidle yaşayarsa onun için eminamanlık dünyada ve ahirette onun için eminamanlık ve hidayet vardır. Ve hadihi min kasais-i tevhid ve bu da der ki tevhidin en mühim hususiyetlerindendir. Men kana muvahhiden menahehu Allahu subhanahu el-emne vel-ihtida'a fi'd-dunya vel-ahire. Kim muvahhid olarsa, tövhid ehli olarsa hakikaten onun için dünyada ve ahirette eminamanlık ve hidayet vardır. Ve beşinci mesele, beşinci hususiyet, hemçinin min hasaisi tevhid, enne tevhide fihi selametu minel ıttırabi ve tenakud. Hakikaten tevhidde tevhidde karışıklıktan ve hemçinin ziddiyetten salamatçılık var. Tevhid ehli hemşe ziddiyetten salamat kalır. Çünkü tevhid ehli bir yol tutur. Ve tevhid ehli bir yol üzerinde yalnız ve yalnız Allah'a ibadet edir ve yalnız ve yalnız Allah'ın emirlerine itaat edir. Şek yoktur ki Allah'ın yolu da birdir. Buna göre onun dininde heç vaxt ziddiyet, o insanın dininde heç vaxt ziddiyet ve karışıklık baş vermir. Çünkü o bir yoldan tutur. Başka yollara yönelmir. Yalnız ve yalnız Allah'a yönelir. Bütün emellerinde yalnız ve yalnız Allah'a yönelir. Allah'ın buyurduğu kimi ve onun Resulunun buyurduğu kimi emel ettiğine göre o insan heç vaxt ziddiyete düşmür. Başka əqidələrdən, başka firqələrdən fərqli olaraq, hansı ki onların tutduqları yollar başdan ayağa ziddiyyətdir. Necə ki Allah-u Teala Nisa surasında buyurur ki, وَلَوْ كَانَ مِنْ عِنْدِ غَيْرِ اللّٰهِ لَوَجَدُوا ف۪يهِ اِخْتِلَافًا كَث۪يرًا. Deyir ki, əgər Allah'tan başkası tərəfdən olsaydı, orada çoxlu ziddiyyətlər tapardılar. Və bu ayə Quran haqqındadır. Ümumi din haqqında da demək olar. Çünki Quran özü dindir. Deyir ki, وَلَوْ كَانَ مِنْ عِنْدِ غَيْرِ اللّٰهِ لَوَجَدُوا ف۪يهِ اِخْتِلَافًا كَث۪يرًا. Əgər Allah'tan başqası tərəfdən olsaydı orada çoxlu ziddiyyətlər tapardılar. Ona görə siz başqa firqələrə Peyğəmbər sallallahu aleyhi ve sellemin gətirmiş olduğu yoldan başqa tərəfə, başqa bidətlərə, başqa mənhəclərə yönələn insanlara, onların tutduqları yollara fikir versəniz, görərsiniz ki, onlar nə qədər ziddiyyətlər içərisindədirlər. Və bu ziddiyyətlərin səbəbi nədir? Elə bu ayədir ki, bu ayədə Allah-u Teala nə deyir? وَلَوْ كَانَ مِنْ عِنْدِ غَيْرِ اللّٰهِ لَوَجَدُوا ف۪يهِ اِخْتِلَافًا كَث۪يرًا. Allahdan başqası tərəfdən olsaydı, orada çoxlu ziddiyyətlər tapardılar. İman əhli səhih salamat əqidə üzərində olan, tövhid üzərində, möhkəm tövhid üzərində olan insanlar isə yalnız və yalnız Allahın kitabından və Peyğəmbəri Muhammed sallallahu aleyhi ve sellemin sünnəsindən yapışan insanlar, onlar daima doğru, düzgün bir yol üzərində olurlar, qəlbləri həmişə rahat olur və heç vaxt ziddiyyət içərisində olmurlar, heç bir qarışıqlığa ziddiyyətə düşmürlər və bu da tövhidin ən mühüm xüsusiyyətlərindən idi. Ondan sonra tövhidin 5 xüsusiyyəti qalır burada. Onları gələn dərsimizdə inşallah tamamlayacaq. Allah-u Teala
bizi həqiqi muvahhidlərdən, tövhid əhlindən etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi ecma'in.